Gürcüstanda müxalifət yenidən parlamentin qarşısına toplaşıb. Gürcü müxalifət partiyası paytaxt Tiflisin mərkəzində məcburi hərbi xidmətə çağırış əleyhinə mitin keçirib. Xatırladaq ki, daha əvvəl də xarici təsir agenti haqqında qanun ölkədə kütləvi etirazlara səbəb olmuşdu. Lakin xalqın təkidi, keçirilən aksiyalardan sonra qanun layihəsi geri götürüldü. Bəs Gürcüstanda baş verən hadisələr nədən xəbər verir? Məsələni şərh edən Sosial Tədqiqatlar Mərkəzinin sektor müdiri İlyas Hüseynov bildirdi ki, dünyada qlobal çağırışlar fonunda təhdidlərin artması, dövlətlərin strateji düşüncəsində buraxdığı nöqsanlar, o cümlədən trendləri düzgün müəyyənləşdirməmək nəticədə ölkəni qarşı durma poligonuna çevirmə ehtimalını yüksəldir. Məhz bu səbəbdən ölkənin xarici təsirlərdən qorumaq üçün dövlətin atdığı pragmatik addımlar artıq zamanı keçmiş bir addım kimi değerlendirilir ve eyni zamanda getdikçe şiddetli karakter alır. Gürcüstan'a harici təsirlerin azaldılması istiqamətinde qanun layihəsi çok büyük rezonansa sebep oldu. Məhz bu səbəbdən Qərbin 20 il əvvəl senariləşdirdiyi ve Gürcüstan'da səhnəyə koyduğu bu maraqları, ideyaları təsir etmək və daha da dərin kök salmaq niyyətləri bugün özünü çox aydın şəkildə biruzə verir. Eyni zamanda Gürcüstanda baş verən proseslər həm də Azərbaycanda baş verən qanunvericilik sistemində yeniliklər və xarici təsirlərdən azalmaq üçün Azərbaycan atdığı praktiki addımları da göz önünə gətirir. Azərbaycan qeyri-hökumət təşkilatlarının, ictimai birliklərin xaricdən maliyyələşdirilməsi, donor təşkilatlardan dəstək alması ilə bağlı çox şəffaf bir siyasət həyata keçirdi. Bununla həm nəzarəti əlində saxlamaqla, həm də heç bir məhdudlaşdırıcı, qadağan edici tədbirlər həyata keçirilmədi. Son dövrlər qəbul olunan media haqqında qanun və siyasi partiyalar haqqında qanunda da bunu görmək olar. Və bütün bunlar onu göstərir ki, Azərbaycanın pragmatik addımları dünyada baş verən prosesləri düzgün analiz etmək və nəticə çıxartmaq qabiliyyəti özünü ən yüksək səviyyədə bugün biruzə verir. Gürcüstanda isə baş verən proseslər məhz trendlərlə uyğun ayaqlaşmamaq, uyğun siyasi xətti götürməmək və ölkəni heç bir fərqi yoxdur Brüsseldən, Vaşinqtondan və ya Moskvadan təsirlərini azaltmaq yönündə atdığı addımlar çox pis nəticələr verir. İlyas Hüseynov bildirdi ki, hazırda Azərbaycan çox pragmatik, daxili qanunvericiliyini, yurisdiksiyasını sağlam şəkildə formalaşdıran və xarici təsirlərin azaldılmasına səbəb olan, lakin heç bir məhdudlaşdırıcı tədbir görməyən siyasi xətti götürdü və zaman da göstərir ki, bu siyasi xətt çox uğurludur və indi də öz praktiki nəticələrini verir. Qeyri-hökumət təşkilatları, ictimai birliklər sektorunda bugün həyata keçirilən fəaliyyət həm də xarici ölkələrlə müqayisədə biz görürük ki, uğurludur. Və xüsusilə qeyd etmək istəyirəm ki, Azərbaycan Vətəndaş Cəmiyyəti İnstitutu dövlət və milli maraqlarının keşiyində də durur və qeyd etməliyik ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində ötən ilin dekabrından həyata keçirilən aksiyalar həm də onu göstərir ki, Vətəndaş Cəmiyyəti dövlətin siyasi kursu ilə ayaqlaşa bilir, bütünləşir və milli maraqlarımızın keşiyində dayanır. Bununla da xarici təhdidlərin azalmasına xidmət edir. Hazırda qlobal miqyasda gərginliyin artması, böyük ölkələrin kiçik ölkələrə təzyiqlərinin artdığı bir şəraitdə sabitliyin qorunması, milli maraqların effektiv müdafiəsi ümumdə vəzifəyə çevrilir. Kiçik ölkələr böyük dövlətlərin qonşuları üçün əsas qlobal çağırış kimi dəyərləndirilə bilər. Bir çox ölkələr bu çağırışı zamanında düzgün dəyərləndirə bilmədiklərinə görə siyasi böhranla üzləşdilər. Azərbaycanın bu istiqamətdəki təcrübəsi isə özünü doğrultdu.